Antarktika. Bura dünyanın en soğuk qitəsidir. Bura sanki dünyadan ayrı başka bir dünyadır. Baştan sona buzlarla örtülü, sirlərlə dolu bir yerdir. Buzlarla örtülü olmasına baxmayaraq, buranın da öz daimi sakinləri var. Antarktika dünyanın en sert iqliminə malik bölgədir. Burada en aşağı temperatur, en güclü küləklər, qar fırtınaları müşahidə edilir. Materikdə və ona yaxın adalarda Antarktika buz şitlərinə sahibdir. Bölgədə müşahidə edilən ən isti temperatur 26,3 dərəcə, ən aşağı temperatur isə -91,2 dərəcə olur. Antarktika ümumiyyətlə Şimal qütbünün ətrafındakı Arktika bölgəsi ilə qarşı-qarşıya qütb bölgəsidir. Antarktika, Antarktida qitəsini, Kerguelen yaylasını və Antarktika yaylasını və ya Antarktika konvergensiyasının cənubunda yerləşən digər ada ərazilərini əhatə edir. Antarktika bölgəsinə Antarktika konvergensiyasının cənubunda yerləşən Cənubi okeandakı buz rəfləri, suları və bütün ada əraziləri daxildir. Bu, mövsimi eninə görə təxminən 32-48 kilometr genişlikdə bir zonadır. Bölgə cənubi yarımkürənin təxminən %20'sini əhatə edir. Bunun da %5'i 14 milyon kvadrat kilometri Antarktika qitəsinin özünün səthidir. 60 dərəcə S enlik cənubdakı bütün quru və buz rəfləri Antarktika müqavilə sistemi altında idarə olunur. Antarktikanın daimi sakinləri buranı daha da gözəlləşdirir və daha maraqlı bir yerə çevirir. Bu yerin çox sərt bir iqlimə sahib olmasına baxmayaraq, onlar artıq bu iqlimə uyğunlaşıblar. Soyuq Antarktika sularında xərçəngkimlərə daxil olan krillər və balıqlar yayılmışdır. Məməllərdən burada suitilər, dəniz pişikləri, qütb ayısı və balinalar yaşayır. Dəniz bəbiri, Kerguelen dəniz pişiyi, yengəc yeyən, yudil suiti, roz suiti, dəniz quşlarından isə fırtına quşlar, albatroslar və pinqvinlər yaşayır. Pinqvinlər 40-80 dərəcə temperatur dəyişikliyinə uyğunlaşa bildiyinə görə onlara belə soyuq hava şəraiti heç bir maneə törətmir. Pinqvinlər burada bu sərt hava şəraitində rahatlıqla suya dalıb ov edir və nəsil artırıb çoxalırlar. Antarktika müqavilə sistemi tərəfindən təyin olunduğu kimi, Antarktika bölgəsi 60 dərəcə S enlik cənubdakı hər şeydir. Müqavilə bölgəsi
Antarktika və Belni adaları, 1-ci Pyotr adası, Skot adası, Cənubi Arkney adaları və Cənubi Şetland adaları adalarını əhatə edir. Bununla birlikdə bu bölgəyə Cənubi Okeanın soyuq sularının şimalın isti suları ilə toqquşduğu və bölgəyə təbii bir sərhəd meydana gətirdiyi bir keçid zonası olan Antarktika konvergensiyası daxil deyil. Konvergensiya mövsimi olaraq dəyişdiyindən Antarktika dəniz canlı resurslarının qorunması konvensiyası elm və boyun meridianları boyunca müəyyən nöqtələri birləşdirərək konvergensiya xəttinə yaxınlaşır. Konvensiyanın icrası Mərkəzi Avstraliya, Habortda yerləşən beynəlxalq bir komissiya vasitəsilə illik balıqçılıq kvotaları, lisenziyalar və balıqçı gəmilərindəki beynəlxalq müfəttişlərin və peyk nəzarətinin səmərəli sistemi ilə idarə olunur. Cənuba paralel olaraq 60 dərəcə est coğrafi enlik arasında və şimalda Antarktika konvergensiyası arasında yerləşən adalar və müvafiq olaraq 200 dəniz mil müstəsna iqtisadi zonalar onlara sahib olan ölkələrin milli yurisdiksiyasına aiddir. Antarktika sularında yayılmış balıqlar və kril zəngin bioloji dəniz məhsulu hesab edilir. Şərqi Antarktikada dəmir filizi, daş kömür, wolfram, marqans, polimetallar, nadir metallar, apatit, qızıl, gümüş, almaz və platin kimi qiymətli qazıntılar aşkarlanmışdır. Antarktikada 70 milyard ton yanacağın olması ehtimal edilir. Hazırda burada elmi araşdırmalar məqsədi istisna olaraq faydalı qazıntıların çıxardılması qadağandır.